Biləsuvar və Sumqayıt regional mədəniyyət idarələrinin birgə təşkilatçılığı ilə keçirilən anım mərasimində Salyan rayonu icra hakimiyyətinin başçısı Sevindik Ətəmov, hüquq mühafizə orqanlarının, Biləsuvar və Sumqayıt regional mədəniyyət idarələrinin rəhbərləri, Şuşa rayonunun mədəniyyət işçilərindən ibarət nümayəndə heyəti, mədəniyyət və incəsənət ustaları, ictimaiyyət iştirak edib. Çıxışlarda qeyd olunub ki, min illərdir mədəniyyətin beşiyi, Qafqazın konservatoriyası olan Şuşa 1992-ci il mayın 8-də erməni qəsbkarları tərəfindən işğal olunub. Şuşanın işğalı nəticəsində şəhərdə 195 nəfər vətəndaşımız xüsusi amansızlıqla qətlə yetirilib, 165 nəfər yaralanıb, onlardan 150 nəfəri əlil olub, 552 körpə valideynlərini itirib, 20 mindən artıq əhali isə doğma yurt yuvasını tərk edərək məcburi köçkün vəziyyətinə düşüb. Əsir və girov götürülən 58 azərbaycanlının taleyi barədə bu günə qədər məlumat yoxdur. İşğal zamanı həmçinin Şuşanın maddi mədəniyyət nümunələri dağıdılıb. Şuşanın tarixi ilə bağlı sənədli film izləndikdən sonra Sumqayıt Regional Mədəniyyət İdarəsinin baş məsləhətçisi, Şuşa rayonu üzrə nümayəndə Zahid Abbasov Şuşanın tarixi abidələrinin yağlı boya ilə çəkilmiş rəsm əsərlərindən ibarət sərgi və işğal nəticəsində dağıdılmış mədəniyyət abidələrinin fotolarını tədbir iştirakçılarına təqdim edib. Tədbirdə Salyan Uşaq İncəsənət Məktəbinin xanəndəlik sinifinin şagirdləri, Neftçala Uşaq İncəsənət Məktəbinin vokal qrupu, Mədəniyyət Mərkəzinin solisti Balaş Zamanov və pianosu Mehdi Cəbiyevin ifalarında Qarabağ şikəstəsi, Şuşam Hey, Laçın, Xalq və Bəstəkar mahnıları Şuşalı qonaqlara və Salyan sakinlərinə kövrək anlar yaşadıb. Məktəblilər vətənə həsr olunan şeirlər söyləyib. Azərbaycanın qədim mədəniyyət mərkəzi olan Şuşanı bir burada yad etdik. Şuşa haqqında musiqilər səsləndi burada. Bilirsiniz ki, 8 may Şuşanın işğal günüdür və bu demək deyil ki, biz qəm dünyasına batmışıq. Bu deməkdir ki, biz Şuşanı unutmamışıq. İnşallah Ali Başkomandanımızın göstərişi ilə o torpaqları yenidən işğaldan azad edib, yenidən o mədəniyyət beşiyi mərkəzi olan Şuşamıza dönəcəyik. Tədbirin sonunda Şuşanın işğalı ilə bağlı faktlar özündə əks etdirən bukletlər paylanılıb. Vurğulanıb ki, Ali Başkomandan İlham Əliyevin əmri ilə Qarabağa, Şuşaya gedəcəyimiz gün heç də uzaqda deyil. Elvin Qudratov, Səmil Şahlaroğlu, İlqar Vidadioğlu, Dünya TV, Salyan.